Çoxda belə sual yaranır, valideyn müraciət edir. Yaxşı, mən dediklərinizi tapşırıram, elədim, uşağıma artıq cəzalar vermirəm və ya uşağa demirəm ki, məsələn, eləmə. Məndə bir mama var idi, hətta uşağı çubuqla vururdu ki, hər dəfə çiyinin hərəkət elətdirdiyi zaman çubuqla onun çiyininə vururdu ki, uşaqda refleks yaransın ki, mən çiyinimi çəkmiyorum. Və bu uşaqda inandı ki, 2 qat artırmışdı. Yəni, belə hallar valideynlərə biz deyirik və valideyn evdə uşağı korreksiya edir. Yaxşı, sual yaranır, psixoloq nədir? Ümumiyyətlə, daha çox tiklərin korreksiya zamanı kimlərlə, hansı terapiya üsullarından istifadə edir? Daha çox burada behavioral yanaşı, plus pozitiv psixoterapiyanı işləyir, bir də psixoanaliz. Ümumiyyətlə, bunların, belə deyək də, loru dildə açılış hansı formadadır? Pozitiv psixoterapiya daha çox nağıl terapiyası adlanır ki, bu uşaqlarda çox istifadə olunur. İnsan və ya uşaq öz problemi birbaşa olaraq qarşı tərəfə deyəndə qəbul eləmək istəmir. Mən desəm ki, sənin burnun, məsələn, eyb var, çirkindir. Sən kompleks eləyəcəksən onu. Amma mən kimisə adından danışanda, əli var idi, onun da burnu çirkin idi. Amma o heç kompleks eləmirdi, o bu. Hadisəni sanki kimisə adından danışır. Onda insan nə düşünür? Mən tək deyiləm. Hamının burnu, mənim burnum çirkindir, mən tək deyiləm, başqasında da var. Və daha çox uşaq özün o problemi daha rahat görməyə başlayır. Və plus olaraq biz geçtab deyirik ki, uşaq geçtabını tamamlayır. Məsələn, məndə bir uşaq vardı, həyətdə mübahisə olmuşdu və bu uşağı döymüşdülər. Ananın xəbəri yox idi. Soruşuram, sən ciddilik nəyədən yaranıb? Bir bilmirəm, məktəb yaxşı, məktəbdə olmur, evdə olmur. Bilmirəm, nədir bu uşaqda. Və sonradan biz bildik, bu uşağı həyətdə döymüşdə ananın xəbəri yoxdur. Bəzən belə hallar olur. Və biz həmin o terapiya üsuluna istifadə elədik. Məsələn, mən uşağa nağılı danışdım, bir uşaq var idi, onunla məsələn, həyətdə dalaşmışdılar, o da güclü gəldi, onu döydü, nə bilim, nəyinədir. Belə bir nağıl formada, təbii bu terapevtik nağıldır. İrvin Yalımın var, Pazeşkiyanın var, xüsusi terapevtik nağıllardır. Adi açdım, hər hansı bir jurnalda nağıl oxudum deyil. Və bu nağıl danışır uşaq, sanki döyməmiş daha ürəyində qalmışdı. Və geçdi, biz ona bir açıq qalmışdı və bu ona gərginlik yaradırdı. Amma nağılda həmin uşaq gedib döymüşdü o həmin adamı və gedib cəza vermişdi. Artıq uşaq rahatlanır. Aha, mənim edə bilmədiyimi o elədi. Sanki o nağılda özü yaşayır və problem həll olmağa başlayır. Və tik-tik artıq görür ki, azalır rahat olaraq.